Salam, xoş gördük sizləri, hörmətli tamaşaçılar. İki Sahil İnternet Televiziyasının efirində bizimlə həmsöhbət verilişindəsiniz. Hər zaman maraqlı mövzularla, maraqlı qonaqlarla görüşünüzə gəlirik və bu dəfə də ənənəmizə sadiq qalmışıq. Verilişimizin bugünkü qonağı Azərbaycan Dövlət Milli Gənc Tamaşaçılar Teatrının aktyoru, əməkdar artist İlham Əsədovdur. İlham müəllim, xoş gəlmişsiniz studiyamıza. Təşəkkür edirəm. Siz mənə təqdim eləyəndə bir anlıq valideynlərim yadıma düşdü. Çox təəssüflənirəm ki, yəni onlar mənim bax bu günümü görmədilər. Yəni ki, mənim özümün ayaq üstə durmağımı, belə bir təqdimatı görmədilər. Onlar bilirdilər ki, mən İncəsənət Universitetindəyəm, teatrda işləyirəm, amma mənim fəxri adımdan, yəni mənim bugünkü günümdən xəbərdar olmadılar. Ona görə bir anlıq siz mənə təqdim eləyəndə istər-istəməz getdim o illərə. Təşəkkür edirəm sizə ki, məni bura dəvət eləmisiniz. Keçək sual-cavablara. Əslində elə qorxuram o sual-cavablardan və ümumiyyətlə imtahan verməkdən çox qorxuram. Görək nə olacaq. Onda belə bir sualla başlamaq istərdim ki, hansı maraq sizi bu sənətə gətirdi və niyə məhz aktyorluq? Mən sözün düzü deyim sizə, mən məşhur olmağı çox sevirəm. Ümumiyyətlə üzdə olmağı, yəni seçilməyi çox sevirəm. Amma çox təəssüf ki, hələlik ki məşhur deyiləm. Hələlik deyəndə artıq ömrümün demək olar ki, bir əsr yaşamışam. Hələ ki məşhur deyiləm. Amma ümid edirəm ki, mən mütləq məşhur olacağam. Çünki içimdə o inam var. Yəni bu sənətə məşhur olmaq üçün gəldim. Deyim sizə ki, bəzən aktyorlardır ki, hansısa bir aktyoru gördüm, gəldim. Yox, mənim hələ bu günə qədər sevdiyim aktyor yoxdur. Yəni kiməsə baxıb bu sənətə gəlməmişəm. Elə özümü görmüşəm. Özümə vurulub elə gəlmişəm bu sənətə. Yəni məşhur olmaq üçün gəlmişəm, amma yenə də deyirəm, hələlik ki qismətimdə yoxdur, amma inşallah olacaq. Mənə elə gəlir ki, o hardasa gizlənib, mənim o məşhurluq qapım mütləq açılacaq. Mütləq. Ümumiyyətlə peşə seçiminizdə ailənizin rolu barədə, yəni onların münasibəti necə oldu? Ailəmdə, yəni valideynlərim narazı deyildilər. Biraz qardaşlarım narazı idi, amma ki, onlara qulaq asan kimi idi. Əsas o idi ki, mənim öz istəyim idi. Məndə biraz belə bir şey var. Yəni, mən öz istədiyimin arxasınca gedən adamam. Hətta belə valideynlərim narazı olsaydı, mən gizlin bir yolla da olsa, mütləq ona gəlib çıxacaqdım. Yəni, istədiyimə doğru gedən adamam. Bəli. Bu teatrımızın bugünü ilə bağlı, inkişafı ilə bağlı danışaq. Sizcə bugün teatrımızın inkişafı hansı səviyyədədir və nələr yetərlidir, nələr çatışmır? Əslində teatrımızda inkişaf, yəni hər bir teatrda bugün tamaşalar gedir, tamaşalar var, aktyorlarımız var, rejissorlarımız var. Sadəcə bizim özümüzün öz problemimiz ondadır ki, biz teatral ölkə deyilik. Yəni biz teatra gəlməyi, adi insanlardan söhbət gedir, ona vaxt ayırmırıq. Yəni teatral ölkə olmadığımız üçün bizə elə gəlir ki, teatrlarda inkişaf yoxdur. Var, teatrlarda inkişaf gedir, yəni festivallarda iştirak edirik. Bax, fikir verirsiniz, bizim ölkəmizdə teatr festivalı keçirilmir. Niyə? Çünki teatral deyil. Yəni bunu tam boynumuza almaq lazımdır ki, biz teatral ölkə deyilik. Bu tək bizdə deyil. Məsəl üçün, mən Özbəkistanda da bunu görmüşəm. Bir dənə Qırğızstanda, yəni, baxırsan, bir də Qazaxstanda, amma bir çox ölkələr var ki, teatral deyirlər, müsəlman ölkələri. Amma Rusiyada daha teatraldılar. Onlar, məsəl üçün, maaşlarına mütləq pul ayırırlar, tamaşaya gedirlər. Amma bizdə heç kəs tamaşaya gəlmir. Hətta mənim öz tanışlarım şəxsən məndən soruşlar ki, tamaşa var, deyirəm ki, bəli, var. Hə, bizə bilet verərsənmi? Yəni, öz cibindən qıyıb, pul verib bilet almır. Yəni, teatral ölkə deyirik. Ən əsas problemimiz budur. Belə inkişaf var, hər şey var, tamaşalar var, hər şey var. Tamaşalardan söz düşmüşkən, İlham bəy, tamaşa nə vaxt uğurlu olur? Tamaşa nə vaxt uğurlu olur? Tamaşa o vaxtı uğurlu olur ki, həm aktyorlar yaxşı olanda, həm rejissor və ən əsası da ki, bizim o tamaşalarımız uğurlu olur ki, onlar klassik tamaşalar olur. Yəni, nə olursa olsun, klassik tamaşalar həmişə uğur qazanıb, xüsusən də ki, istər xarici, istər Azərbaycan klassikları həmişə, hər an dəbdədilər və bugünün günü ilə səsləşəndilər.
Onda onlar həmişə onlar klassik tamaşalar həmişə uğurlu olur. İndiyə qədər oynadığınız rollar arasında İlham Əsədova ən yaxın olan rol hansıdır? Bax, mən bu günə qədər nə rol oynamışam, ona çox sevinirəm ki, elə də çox belə mənim arxamda, yəni arxivimdə çoxlu rollar yoxdur. Yəni ildə 1, 2, 3 tamaşa oynayıram, təhvil verirəm, amma heç bir tamaşam, yəni bugün oynadığımı təkrarlamıram. Yəni təkrarçı aktyor deyiləm. Əsas onu ilə mən özümü rahat hiss edirəm, amma və bugünə qədər heç bir tamaşada özümü oynamamışam və yaxşı da ki oynamamışam. Yəni istəmərəm məni görsünlər. Yəni bəlkə qıraqdan mən sizə yaxşı görsənə bilərəm, amma elə şeylər var ki, düzgün deyil. Yəni ona görə bütün rollarımdan razıyam və bütün rollarımı çox sevirəm, amma belə deyim ki, sizə hansısa rolümü dəhşət sevirəm, yox. Belə. Bəli. Azərbaycan teatrının son 10 ilinə, xüsusilə gənc tamaşaçılar teatrının son 10 ilinə nəzər yetirsək, hansı dəyişikliklər, hansı uğurlarla yadda qalıb son illər? Baxın, son 10 ildə, yəni tam bu müstəqil dövründən bir neçə il, 20 il sonra, yəni gənc tamaşaçılar teatrı böyük səhnələrə çıxdı. Yəni tək Azərbaycanda yox, bir neçə ölkələrin festivallarında iştirak elədik və hər dəfə də hər festivaldan biz adi elə belə qayıtmamışıq, yəni diplomla qayıtmamışıq. Həmişə ya Grand Prix, ya ikinci, üçüncü yerləri götürmüşük. Yəni bu 10 il dediyiniz ərzində, yəni ki, çoxlu memorandumlara imza atmışıq, çoxlu tamaşalarda iştirak eləmişik. Qastrol səfərlərimiz olub, hətta bizim qastrol səfərlərimiz Amerika Birləşmiş Ştatına qədər, İngiltərəyə qədər gedib çıxıb. Yəni biz o ölkələrdə də qastrol səfərində olmuşuq. Yəni inkişaf eləmişik. Yəni yaxşıdır. Bax, yenə də deyirəm, yəni teatr özü üçün işləmir. Yəni teatr xalqa xidmət edir. Yəni daim inkişafdadır, hər bir uğuru var. Amma sadəcə indi televiziyalarımızın özündə də belə bir problem var ki, məsəl üçün biz görürsünüz, mən sizə deyirəm ki, biz Amerikaya qədər gedib çıxmışıq. Amma onu işıqlandırmırlar televiziyalar. Amma hər hansısa bir müğənni harasa gedir çıxırsa onu işıqlandırır. Amma biz onlardan da çox gedirik hər yana. Yəni bax, indi gələn ay yenə bizim bir səfərimiz var Moldova ölkəsinə. İndi hal-hazırda bizim bir aktyorumuz, əməkdar artist Şövqü Hüseynov bu dəqiqə Türkiyədədir. Amma görürsünüz, yəni bu işıqlandırılmır. İlham bəy, sizin bildiyimiz qədərilə gələn ayın, may ayının biri doğum gününüzdür. Elə fürsətdən istifadə edib öncədən təbrik edirik sizi. Demək olar ki, yarım əsrdən çox yaşamısınız. Hə, yarım əsrdən çox yaşamışam. Deməli, gələn ay mənim 56 yaşım tamam olacaq. Mən əslində sizə bir söz deyim, qocalıqdan çox qorxurdum. Yəni, qocalmaq sözü gələndə fikir eləyirdim. Amma mən əgər bilsəydim ki, mən qocalanda da belə olacam, heç mən onun fikrini eləməzdim. Yəni, görün nə qədər özümə dərd vermişəm, içimdə nə qədər ürəyimi ağratmışam. Çünki bilmirəm nə üçünsə, yəni mənim yadımdadır ki, mənim öz atam 30 yaşında zadında mən bilirdim ki, o yaşlı bir kişiyə oxşuyurdu. Amma indi görünür, elə bir şey gedib ki, dövr gedib ki, yəni yaşlanmaq biraz gecdir. Yəni 70 yaşında da, hətta bax, sizin qonağınız oldu bizim xalq artistimiz Yasin Qarayev, 80 yaş olacaq onun bu il. Elə o da may ayındadır. Yəni görürsə ona 80 vermək olmaz. Amma mən özüm yadımdadır, mənim atam mənə elə gəldi ki, qoca kişidir. Yəni ki, sevinirəm ki, belə qalmışam. İndi Allah nəsib eləsin, bir 76 yaşında da sizin qonağınız olum, görək onda necə olacam. Bu illər ərzində, yəni bu yarım əsr dövr ərzində qarşılaşdığınız çətin anlar olubmu? Yəni bu çətinliyin öhdəsindən necə gəlmisiniz? O qədər çətinliklərim olub, amma hamısını unutmuşam. Hərdən yadıma salmaq istəyirəm ki, mən nələrdən keçmişəm. İnanın, tam səmimi sözümdür, unutmuşam. Niyə? Çünki özüm öz ayağım üstə durmuşam hər şeyə. Özüm hər şeyi idarə eləmişəm deyə. Mənim o çətinliklər yadımdan çıxıb. Və heç keçmişə qayıtmağı da sevmirəm. O, məsəl üçün deyirlər ki, ötən günlərimi qaytaraydılar, bu günümü qurban verərdim. Yox, mən nə ötənimi qurban vermək istəyirəm, nə bu günümü qurban vermək istəyirəm. Yəni, yadımdan çıxıb olar. Bütün çətinlik, mən hərdən elə gəl ki, heç mən çətinlik görməmişəm. Amma əslində görmüşəm, ha. Yadımdan çıxıb, yəni unutmuşam hər şeyi. Bəlkə
günlərim yaxşı keçir. Güzgüdə baxıram özümlə fəxr edirəm. Yəni sağlamam. Bəlkə ona görə onları unutmuşam ki, min şükür. O çətinliyin içərisində gəlib belə normal qalmışamsa, ondan sonra bilirsiniz, sevinirəm ki, niyə sevinirəm? Pis yola düşməmişəm, yəni narkoman olmadım, nə bilim, oğru olmadım, yəni normal bir sənətlə məşğul oldum. Ətrafım mənim çox gözəl insanlardır, ətrafımda belə insanlar yox. O baxımdan bəlkə o keçmişimi unutmuşam ki, orada nə çətinlik olub da onsuz da çətinlik olmalıdır. Mən milyonçu olmamışam ki, mən belə hər şeyimi yaxşı yaşayayım. Yox, elə sadə fəhlə ailəsində anadan olmuşam. Əslində qalsam, mənim ata-anam daha çox əziyyət çəkib, nəinki mən. Ona görə çətinliyim olmayıb, unutmuşam. Heç bilmirəm nə olub, yadımdan çıxıb. Aktyor olmaq üçün təhsil şərtdir, yoxsa istedad? Mütləq təhsil şərtdir, amma bütün bu təhsilin içərisində də şansın da böyük rolü var. Şanslı olmaq da bir başqa şeydir. Yəni, bugün mənim də şansım var hardasa. Sadəcə o hardasa hələlik gizlənib. Mütləq çıxacaqca. Ne üçünsə gec gəlir də hər şey. Ümumiyyətlə, məndə hər şey gec olur. Amma güclü olur. Hə, yaxşı olur. Və mən sizə bir söz deyim, mənim deyirlər ki, yalan ayaq tutar yeriməz. Mənim o qədər yalanlarım olub ki, onlar hamısı bugün yeriyir. Yəni, mən həmişə yalandan demişəm ki, özümü satmamışam heç kəsə. Yəni, kirayə qalsam da yalandan demişəm ki, mənim evim var. Mənim, nə bilim, evimdə qızıldan, nə bilim, mağazalarım var. Belə, yəni özümü, bilirsiniz, nəsə o içimdəki o məşhurluq var. Özümü heç vaxt şey satmamışam ki, ay mən kasıbam, yox. Və elə doğrudan da mənim bugün artıq evim var. Yəni, indi o qızıl vazadan onu almaq lap asandır, əgər o boyda evi düzəltmişəmsə. Yəni, mənim ayaqlarım yalan tutur, yeriyir. Mən 12 yaşından elə deyirdim ki, mən əməkdar artistəm, mən xalq artistiyəm, mən SSR xalq artistiyəm. Bugün gəldim, mən iki dövlətin əməkdar artistiyəm. Həm Rusiya Federasiyası Kalmıkiya Respublikasının əməkdar artistiyəm, həm də Azərbaycanın. Yəni, görürsünüz, yalanlarım ayaq tutur, yeriyir. Yəni, özüm üçün uydururam da hər şeyləri. Aktyorluğun çətinliyini bir aktyor olaraq necə izah edərsiniz? Nəyin? Aktyorluğun çətinliyini. Yox, bilirsiniz, bir də görürsünüz ki, hər hansısa bir aktyor gəlir, deyir ki, ay mən nə bilim, gəldim evdə bu obrazın daxilini axtardım, tapdım. Vallahi məndə elə şey yoxdur. Mən elə yorğunluq deyilən şey, nə bilim, yox, heç nə hiss eləmirəm. Yoxdur onda, məndə elə bir şeylər yoxdur. Mənim üçün hər şey rahatdır. Sadəcə mən müşahidəçiyəm, yaxşı müşahidəçiyəm. Baxıram, öyrənirəm və tez də təqlid eləyə bilirəm. Fərqli rejissorların quruluşunda tamaşalar oynayırsınız və bu fərqli yanaşmalar, fərqli üslublar arasında keçid etmək sizin üçün necə, yəni çətin deyilmi? Yox, çətin deyil, amma düzdür. Məsələn, bəzən elə olur ki, elə rejissorlar var ki, onlar göstərir və sən onu eləməlisən. Biraz o mənə çətin olur, onu təkrar eləmək. Amma elə də rejissor var ki, buraxır sənin öhdəvə, bəzi hallarda gəlir sənə kömək edir. Onda mənə daha rahat olur. Məsəl üçün, mənim bugünə qədər çox rejissorlarla işləmişəm, yəni bu yarım əsrlik dövrümdə. Amma bütün mənə rahat, mənim ruhuma yaxın əməkdar incəsənət xadimi Bəhram Osmanovdur. Yəni, Bəhram Osmanovun tamaşalarında mən çox rahat olurdum. Mən onun tamaşalarını çox sevirəm və dönə-dönə oynamağa hazıram. Yəni, mənim üçün Bəhram Osmanov mənim elə bil ki, bütün içimi, bütün ruhumu sakitləşdirən bir rejissordur. Xəyalını qurduğunuz, amma təklif almadığınız bir rol varmı? Heç vaxt düşünməmişəm ki, ay mən Romeo olum, Hamlet olum, yox. Elə bir şey fikirləşməmişəm. Əksinə, qorxmuşam onu fikirləşməyə ki, birdən o arzuma çatmaram. Geç çataram, elə vaxta çataram ki, artıq mən o rolu heç düşmürəm də. Ona görə yox, elə bir arzuladığım rol yoxdur. Amma həmişə istəmişəm ki, mənfi rollar oynayım. Yaxşı adam rolunu oynamağı xoşlamıram. Təvəzzükarlıqdan uzaq olsun. Yəni, özüm o qədər həyatda yaxşı insanam ki,
Çox yaxşı insanam, çox yaxşı dostam, çox yaxşı qardaşam, yaxşı evladam. Ona görə mən yaxşını oynamaq istəmirəm. Çünki özüməm də. Mən həmişə mənfi rolları oynamağı istəmişəm. Bəli, ümumiyyətlə özünüzü səhnədən kənarda təsəvvür etmisinizmi? Yox. Ümumiyyətlə bu sənətdən kənar özümü təsəvvür eləmirəm və əgər yenidən dünyaya gəlmiş olsaydım, yenə də bu sənəti seçərdim. İncə sənəti və bütün insanlara məsləhət görürəm ki, əgər evladları incəsənətə meyillidirlərsə, qoy onları rahat buraxsınlar. Onların arxasıca düşməsinlər ki, ay sən həkim olmalısan, prokuror olmalısan və yaxud nəsə bir başqa vəzifədə. Çox yaxşı sənətdir bu sənət. Burada ən əsas valideynlər çox arxayın olsunlar evladları bu sənətə gələndə. Arxayın olsunlar ki, mənim evladım ən əsası tərbiyəli böyüyəcək və yaxşı böyüyəcək. Çünki bu sənət də oradan çox yaxşı sənətdir. Sənət fədailik tələb edir. Yəni bu belə bir fikir var. Siz nəyi fəda etmisiniz sənətiniz uğruna? Sənətimin yolunda nəyi fəda etmişəm? Hələlik heç nəyi fəda etməmişəm. Heç bir qurbanlarım da olmayıb. Yəni durum deyim ki, məsəl üçün hansısa bir rolun üstündə dava eləmişəm kimləsə və yaxud hansısa bir rolə görə qısqanmışam. Yox, belə bir şeylərim olmayıb. İlham bəy, müsahibələrinizin birində demişsiniz ki, tənhalığa vurğunam, vurğun insanam. Nədir bu tənhalığa vurğunluğun səbəbi? Bilmirəm, yəqin ki, o qədər tək qalmışam. Təsəvvür edin ki, 56-dan gəlin tutalım, 22 yaşa çıxaq ki, mən yaşamışam valideynlərimlə. 22 yaşından hələ o vaxtı. İndi məsəl üçün biz baxırıq ki, xarici filmlərdən də onu bilirik ki, məsəl üçün xaricdə uşaqlar biraz böyüdülər, aralanırlar ailədən. Mən artıq 22 yaşından özüm çıxmışam evdən və mən heç kəs heç nə deməyib. Mən müstəqil tam getmişəm. Kirayədə yaşamışam və özüm üçün yaşamışam və tənhalığıma, bilirsiniz, vurulmuşam da, yəni şikayətim yoxdur. Çox sevirəm tənhalığı. O mənim bir özümün öz dünyam var ki, o dünyama heç kəsi qatmaq istəmirəm. Yəni bütün günüm dostlarımlanam, o axşam ki evimə rahat gəlirəm, mən onda dincəlirəm. Baxıram evimə, baxıram özümə, yəni çox belə rahat oluram. Vurğunluq çoxdur. Onu bilirsiniz, tənha insanlar yaxşı başa düşə bilər məni. Bəlkə də ola bilsin ki, onlar da başa düşməsin. Çünki bir neçə tənha dostlarım var, onlardan soruşmuşam. Onlar görürəm ki, deyirlər darıxırıq. Mənim darıxmaq deyilən şey ümumiyyətlə yadıma gəlmir ki, mən nə üçünsə darıxım. İlham bəy, siz heç sevdinizmi? Təsəvvür edirsiniz, mən heç kəsi sevməmişəm. Amma elə bir ilim yoxdur ki, mənə sevgi mesajları, yəni əvvəllər tutalım, məktubla gəlirdi, yazılarla. İndi hardansa kimdənsə, yəni gizlin deyil ki, nömrələri tapırlar. Yəni elə bir ilim yoxdur ki, mənə sevgi mesajları gəlməsin. Mən də onların qəlbinə deyməmək üçün olur ki, o adamlarla görüşürəm. Bir təhər yola verirəm. Yəni yola verəm, rahat yola sala bilirəm. Yəni sevgim yox, sevməmişəm heç kəsi. Sevməmişəm. Bəlkə, nə bilim, sevgim yoxdur da. Sevgim mənim başqa şeyədir. Sevgim mənim sənətimədir. Sevgim mənim valideynlərimə olub. İndi öz dünyama sevgim var. Yox, belə sevgim olmayıb. Amma həmişə sevilmişəm. Günü bu gün də sevilirəm. Yəni tam təvəzzükarlıqdan, yəni indi bunu qulaq asanlar da görəcəklər, məni tanıyanlar görəcəklər ki, doğrudan da bu yalan deyil. Ümumiyyətlə, mənim bugün burada neyi danışıramsa, heç birini özümdən uydurmuram və sizin suallarınızdan da mənim xəbərim yox idi. Mən sadəcə sizə qulaq asıram və sizə cavab verirəm. Necə düşünürsünüz? Məşğulluğun səbəbi doğrudanmı qalmaqallardır? Bugünkü dövrdə qalmaqaldır. Yəni, bugünkü dövrdə o qədər kanallarımız var və indi şükür Allaha internet televiziyalarımız var, sosial şəbəkələr var. Görürsünüz ki, yox, dəxli yoxdur. Yəni, indi qalmaqalla gəlmək daha tez məşhurlaşırsan, nəinki sənətlə gəlmək. Çox təəssüf. Təəssüf, amma bu realdır da. Mən durum burada yalandan deyim ki, yox, sizdən danışırsınız. Sənət, yox. Sənətə fikir verən yoxdur. Qalmaqalla gəlmək lazımdır. Qalmaqalı da necə yaradasan bilmirəm.
Məsəl üçün, kimsə deyir ki, mən xərçəngəm, kimsə deyir, nə bilim, mən dağı dağ üstünə qoymuşam. Amma baxırsan ki, reallıqda nə xərçəngdir, nə dağı dağ üstünə qoyub, özündən uydurub da özü üçün bir aləm yaradıb. Bəli. İlham Əsədovun sənət hekayəsini bir cümlə ilə ifadə etsək. İlham Əsədovun sənət dünyasını bir cümlə ilə ifadə eləsə belə deyə bilərəm ki, onun sənət yolu həmişə işıqlı olub. Bir cümlə belə, işıqlı olub. Bütün teatr xadimlərinə, bu sənətə xidmət edən şəxslərə sözünüz və ya arzunuz nə olar? Bütün sənət adamlarına ən əsası cansağlıq arzulayıram. Ən əsası budur. Və baxmayaraq ki, mənim ailəm yoxdur, amma bütün insanlara ailə həyatı qurmağı arzulayıram. Hamısının ailəsi olsun, heç kəs tək qalmasın, heç kəs mənə fikir verməsin. Mən burada deyirəm ki, mən tənhalığı sevirəm, tənhalığa vurğunam, amma heç kəs tənha olmasın. Çünki mən bir başqayam, mən hər şeyə öz ayağımda dura bilən adamam. Adamlar var ki, məsəl üçün, mən indiki gənclərə baxıram, çox zəifdilər, çox belə yorğundular, bilmirəm nədən irəli gəlir o, yeməkdən zaddan deyil, bəzən deyirlər yeməkdən yeməkdir də, yedi getdi, yox. Mən hamısına can sağlığı, uzun ömür, ən əsası heç kəs tək qalmasın və bunu da məsləhət görürəm. Nə qədər gözəl olsa da mənim tənhalığım, onun finalından hələlik xəbərim yoxdur. Ona görə heç kəs tək qalmasın, sənəti ilə məşğul olsun. Mən bütün sənət dostlarıma məşhur olmağı arzulayıram. Yəni, nəyə ki, mən nail olmamışam, amma bütün insanlara onu arzulayıram. Çünki biz bu sənətə gəlmişiksə, bu sənət məhz məşhurluğu istəyir. Ona görə mən bütün sənət dostlarıma məşhur olmağı arzulayıram. Bütün sənət dostlarıma can sağlığı arzulayıram və özünüzə fikir verin, ruhdan düşməyin. İlham bəy, çox sağ olun. Mən sizə təşəkkür edirəm maraqlı söhbət üçün. Mən də sizə təşəkkür edirəm. Əslində mən qorxurdum. Deyirdim ki, görəsən nə suallar olacaq. Biraz imtahanlardan çox qorxuram. Yaxşı olar. Yaxşı olar inşallah. Belə, hörmətli tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı Azərbaycan Dövlət Milli Gənc Tamaşaçılar Teatrının aktyoru, əməkdar artist İlham Əsədov idi. Sağ olun, gələn görüşlərə dək.